Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə mərkəzdə Köhnə Talqıçı yolunda belə bir şəxsi tikili evimizin təqdimatına gəlmişəm dəyərli izləyicilərimiz. Gördüyünüz kimi evimizin həyət yanı sahəsidir, evimizin çöl görünüşüdür. Evimizin belə deyək, zaboru buradan olacaq dəyərli izləyicilərimiz, darvaza buradan qoyulacaq. Evimizin sağ hissəsində də yeri var keçid üçün. Gördüyünüz kimi sağ hissəsində belə bir yerimiz var. Həyət yanı sahəsidir. O evin tinindən oradan darvaza olacaq və keçid eləyək evimizin içi ilə sizlərə tanış edeyim. Dəyərli izləyicilərimiz, daxil olduqda gördüyünüz kimi belə bir evimizin birinci mərtəbəsi yerləşir. Burada yəni geniş, buranı təmir eləyib gözəl belə bir qonaq otağı da eləmək olar birinci mərtəbədə. Kombisinə qədər var, dövlət suyu, qazı, işığı, internetinə qədər. Qalxaq ikinci mərtəbə ilə sizlərə tanış edeyim. Qiymət çox münasibdir. Evimiz sot yarımda inşa olunub. Sənəd bələdiyyə sənəti iləndir. Qiymət isə 100 min manata deyilir. Daxil olduqda geniş qonaq otağı. Buradan balkonumuza olan çıxışımız gördüyünüz kimi. Burada sanzel hamamımız belə bir xolla. Görə bilirsiniz sanzelimiz. Burada da hamam otağımız dəyərli izləyicilərimiz. Və keçsək mətbəximizlə sizləri tanış edeyim. Burada geniş belə bir mətbəximiz yerləşir. Mətbəx mebeli də qiymətə daxildir. Burada qonaq otağımızdır. Bir daha qeyd edirəm. Gördüyünüz kimi. Burada geniş ailə otağımız. Burada isə ikinci geniş yataq otağımız. Evimizdə dövlət suyu, qazı, işığı, internetinə qədər var. Evimiz yerləşir Binə mərkəzdə. Sənəd bələdiyyə sənəti ilə də icranın sərəncamı əsasında etibarnamə ilə olacaq. Qiymət 100 min manata deyilir. Real alıcıya endirimimiz olacaq. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.